Hoş gördük hörmətli Kanal 13 izləyiciləri. Xalqla bir arada proqramının növbəti efir vaxtı ilə bugün yenidən sizin qarşınızdayıq. Dəyərli izləyicilərimiz yayımıza keçməmişdən öncə yayımı maksimum bəyənməyinizi, paylaşmağınızı, kanalımıza abunə olmağınızı sizdən xahiş edirik. Dəyərli izləyicilərimiz bugün bizim studiyamızın qonağı çox maraqlı bir mövzu ətrafında müzakirələrimizi bizimlə davam etdirəcək. Qonağımız hərbiçidir, ehtiyatda olan polkovnik Fəttahov Ağaverdi, hoş gördük, təşəkkür edirik dəvətinizi qəbul etdiyiniz üçün. Hoş gördünüz olsun, çox sağ olun, minnətdarım sizə. Sağ olun. Dəyərli izləyicilərimiz, biz ordumuzda hal-hazırda olan nöqsanları, onların çatışmayan tərəflərini, eləcə də bizim hərbiçilərimizin 2-ci Qarabağ müharibəsindən sonra, vətən müharibəsindən sonra və eləcə də 1-ci Qarabağ müharibəsinin qaziləri, veteranları, olan iştirakçıları, zabitləri olmuş hərbiçilərin sosial problemləri, Sosial Müdafiə Naziri Sahil Babayevin bu adamlara qarşı, hərbiçilərimizə qarşı, vətənin torpağı, milləti, dövləti qoruyan bu adamlara qarşı olan addımlarını, siyasətlərini biz Ağaverdi bəylə müzakirə edəcəyik. Qeyd edim ki, yenə də Ağaverdi bəy ehtiyatlı olan polkovnikdir. Böyük bir döyüş yolu keçib, Əfqanistandan keçib, ordenləri var, medalları var, 1-ci Qarabağ müharibəsində böyük xidmətləri var. Əsasən, mən istəyərdim ki, elə birinci onun özündən eşidək, özü haqqında məlumatı. Buyurun, Ağaverdi bəy, özü haqqında məlumat verin, daha sonra isə keçək əsas mövzulara. Özüm Fəttahov Ağaverdi Xanağaoğlu, Bakı şəhərində anadan olmuşam. Mən özüm 1984-cü ildə Bakı Hərbi Ali Məktəbi qutarmışam, hansı ki, bugünkündə Ulu Öndərimizin adını daşıyır həmin Ali Məktəb, Hərbi Ali Məktəb. Ondan sonra Ukrayna Respublikasında qulluq eləmişəm. 85-87-ci ildə Əfqanistanda qulluq eləmişəm, hansı ki, Qırmızı Ulduz ordenlə tərtib olunmuşam orada. 1987 ilə 89-un axırına qədər indiki Ermənistanın Lennakan şəhərində qulluq eləmişəm. Ondan sonra 90-cı ildə may ayına qədər Lənkəran qarnizonunda qulluq eləmişəm. Sonra da mən hərbi komissarlıq sisteminə keçmişəm. Hərbi komissarlıq sistemində də Şuşa, Xocalı, Lerik, Tovuz, Ağdaşın yəni hərbi komissarı olmuşam. 2012-ci ildə ehtiyata buraxılmışam. Belə. Dəyərli izləyicilərimiz, sizə xatırladıram, yenidən yayımızı maksimum bəyənin paylaşın ki, bizim ehtiyatda olan polkovnik Ağaverdi Fəttahovla müzakirəmiz daha geniş auditoriyaya çata bilsin. Mən, cənab polkovnik, belə oradan başlamaq istəyirəm ki, siz bildirdiniz ki, bizim verilişdən əvvəl biraz müzakirəmiz oldu. Siz bildirdiniz ki, Sahil Babayevin hərbiçilərə qarşı onların sosial müdafiəsi ilə bağlı, sosial təminatının görülməsi ilə bağlı ciddi problemlər var, əngəllər ortaya çıxarırlar. Nədir bu problemlər konkret olaraq sizlə bağlı olan məsələ və yaxud da tanıdığınız hərbiçi yoldaşlarınızla bağlı olan məsələ? Nədir burada əngəllər, düzgün olması olan nədir? Bunlar haqqında xahiş edirəm. Mən sizə əvvəlcə demək istəyirəm ki, ümumiyyətlə bizim Azərbaycan ordusu yaranandan sonra Azərbaycan ordusu ilə sırf maraqlanıb Ali Baş Komandan. O kimlər ki, bugünkü gündə, hansı ki, istəyir müdafiə naziri olsun, istəyir ki, Ali Baş Komandanın hərbi işlər üzrə məsləhətçiləri olsun, hərbiçilərin heç bir sosial məsələləri bu vaxta qədər qaldırılır olmuyor. Həmçinin biz deyirik hərbiçiləri, yəni məsələlər var ki, tək sırf hərbiçilərə aid deyil. Həmçinin güc strukturlarına da aiddir ki, hələ bir iki il də olması biraz az, Sahil Babayev yenə də belə bir məsələ qaldırmışdı ki, yəni hərbiçilərin bu pensiya verilmə məsələsi. Siz bilirsiniz ki, bizdən sistem necədir? Əgər hərbiçilərin maaşları artırsa, bu avtomatik ehtiyatda olan hərbiçilərin də maaşları artır. Pensiyaları artır. O çalışmışdı ki, o vaxtı ki, yəni hərbiçilərin pensiyaları
hərbiçilərin maaşı artanda artmasın. Ancaq mülki vətəndaşlar kimi. Və həmin o vaxt bəli sosial şəbəkələrdə Ali Başkomandana müraciət olundu. Mən öz çıxışımda da bunu sadalanmışdım. Bunun qabağı alındı. Ancaq buna baxmayaraq o günə də öz iddiasını yeritdi. Bu yaxında 2 ay bundan qabaq mənim özümün şəxsən və bir yüzlərlə hərbiçinin pensiyalarımızı kestilər. Pensiyadan pul kestilər. Yəni təxminən mənim öz pensiyamdan bir 200 manata yaxın kesildi. Nə səbəbə? Gelib, səbəbi nədir? Getdik soruşmağa, pensiyonlu şöbə deyir ki, nazirlikdən məktub gəlib ki, bu şəxslərin pensiyasını kesin. Deyirəm, yaxşı, bəs əgər bu səbəbi nədir? Biz hələ bilmirik. Deyirəm, bəs sizə göndərəndə, axı siz bunun səbəbini bilməliydiniz. Düz 2 aydır bir sorğu gəlmədi. Hələ orada məktubda yazdıq ki, sorğu gəlsin. Ancaq orada belə, o necə deyərlər, ucundan qulağından eşitdik ki, güya artıq hesablanıb. Adama bir 40-50 manat bu vaxta qədər artıq hesab. Birincisi, bu mənim günahımdır ki, ay Sahil Babayev sənin o pensiyonlu şöbəni artıq hesablayıb. Əgər artıq hesablayıbsa, siz cavab deyirsiniz. Əgər artıq hesablayıbsa, sən gel bir Ali Başkomandanın yanında otur, deyinə, ay cənab Ali Başkomandan, belə bir məsələ olub. Bizimkilərin, necə deyərlər, o səhlənkarlığı ilə düzgün hesablanmayıb, bu artıq hesablanıb. Əgər Ali Başkomandan onu eləməsə, və yaxud sən ona gedmirsənsə, heç olmasa onda o niyə sən ayda 200 manat çıxırsan, hələ bu ən aşağısı məndən çıxır, ha? Orada... İndi hal-hazırda aldığınız pensiyadan əvvəlki o səhvə görə sizdən 200 manat bəli, çıxırlar. Bəli, ki, sən 5-6 il yığdığın o pulu birdən-birə 1 ilə 2 ilə çıxırsan, hər bir pensiyası hesablayıb, kimi dərman pulu? O hansı ki, büyünləri mən 300 manata qədər mən dərman pulu verirəm, hansı ki, o müdafiə nazirinin poliklinikasından mən ona havayı almalıyam. Vermirlər onları. Yoxdur, çünki bahalı dərmanlardır. Bir Amma ayrılır o dərmanlar. Əlbəttə ayrılır. Bir dəfə əvəz edicisini aldım, gördüm ki, yox, mənə təsir elədi, həkim dedi bunlar. Yəni, indi gelib, kimi mənim kimi dərman pulusuna ayrılır. Nə qədər bizim hərbiçilər var, kirayə yaşayır, kimi kirayə pulusuna ayrılır, kimi uşağa uşağının məktəbinə kimi obursu yəni düzü qurar. İsən birdən-birə gənirəm, hələ 200 man məndə yaxşı, elə hərbiçilər var, bir 300-350 man dolardan kesirlər hər an. İnanın ki, mənim necə deyirlər, familiyamı axtarana qədər bir 15 dəqiqə çəkdi, görün nə qədər adam var. İkincisi, sən bu hərbiçiləri Yəni, pensiyaların artımını qabağına alır. Cənab prezidentimiz fərman verib, sən onu dolayısı yolla, sən o fərmanı başqa istiqamətə yönəldirsən. Ümumiyyətlə, bugünkü gündə bu 5-ci kolon deyirlər ha. Bugünləri həmin bu 5-ci kolon bizim dövlətə yeriyib. Bu məmurlar var, 5-ci kolona işləyənlər. Sahil Babayev də onun içindədir. Mən belə hesablanıram. Sən gör nə qədər insan gəlirəm. Tək hərbiçi söhbəti gəlmir. Burada gedir həmçinin güc strukturlarının obrisi orqanları nə deyə pensiya. Ancaq bir baxın. Büyünləri hər bir zabit qulluq eləyən zabit. Baxın görür ki pensionerlərə qarşı hansı abu hava olur. Hansı əhval ruhiyyə var. O fikirləşir ki mən pensiyaya gedəndən sonra da həmin aqibət məni gözləyir. Sən Sahil Babayev, necə mən o vaxtı da dedim, sən sosial məsələləri artırmaqdan daha da onu təsir etsən. Özü də ölkə başçısı da qeyd eləmişdi ki, bu hərbiçilərin bu xüsusilə müharibədən sonra onların sosial təminat məsələsində biz həssas yanaşırıq. Amma belə... Mən adi bir fakt deyim sizə. Şəxsən özüm televizorda eşitdim ki, Ali Başkomandan o koronavirus xəstəliyi yarananda... Ki, bizim dövlətin pulumuz var, nə qədər lazımdır insanların əhval rüyəsində, yəni o pulu bıraxıcı. Sən Sahil Babayev, niyə o 190 manatı hesablatdırırsan? Bilirsən, mən həm də bura gəlməyimin çıxışının da... Belə demək istəyir ki, bəhanə eləyir ki, o 190 manatı verməsin. Bəli, bugün bura gəlməyimin həmsini mən nəyə görə gəlmişəm?
Ona göre ki birçok yerlerde görürsen ki oturursan, söhbet edersen deyir, olabilmez ki Cenab-ı Prezident bunu bilmesin. Ben deyirəm ki bunu 100% bilmir. Ona məruz eləmirlər. Onu belə bir büyükü gündə Sahil Babayev kimlər elə bir çərçivəyə salıblar ki onu gedir o məlumatlar çatmır. Bildirtdirmirlər. Baxın nə qədər insan, nə qədər hərbisi büyükü gündə çıxır öz sözün deyirlər. Heç bir baxan var. Bir olanın qapısını döyən var. Ulu öndərimizin dövründə bir dəfə bir polkovnik çıxmışdı. Onu Səfər Əbiyev istifaya göndərmişdi, haqsız. Biz olan məlumat, yəni mətbuata çıxmışdı həmin polkovnik. Hə, mətbuat konfransı yadı. Gecə 12-də Səfər Əbiyevi çağırdırıb, səhər saat 8-in yarısında o polkovniki bastanavit elədilər. Həmsini indi elə eləyiblər ki, çatmasın. Heç bir söz çatmasın. Mən də hər yerdə oturanı deyirəm, valla çatmır, bilmir. Ona görə də hər bir şəxs çalışmalıyıq ki, elə eləməliyik ki, ulu öndərimizi, Ali Başkomandana bu söhbətlər çatsın. Sən Sahil Babayev, əgər cəmaatın gedib qoymuşsan sosial məsələlərini, ged otur Cənab Prezidentin yanında. Ay Cənab Prezident, büyükü gündə bizdə bu dövlətdə uşaq pulları verilmir. Gəlin belə uşaq pulunu verir. Hər bir uşaq anadan olanda onsuz da 1000 manata kimi xərci çıxır. İstəyir bu dövlət klinikası olsun, istəyir özəl qurulsun. Alırlar o pulu. Bir 2000 manat keçirdik bu uşağın fonduna. 17 yaşına çatana kimi bir heç olmasa ən aşağısı bir 100 manat verir. 18 yaşı tamam olanda bir 10.000 onun klinikasına qoyaq ki geçsin də nə lazımdır? Bu insan ayağa qalxsın da. Hamının ata-anası yanında olmur. Hamının ata-anasının imkanı yoxdur ki. Yəni, bu şeylərlə təşəbbüslər yetirginə. Sən bu tərəfdən 190 manatı, indi mən üzrəm hərdən birini qoyub, birini danışıram. 190 manatı ailələr var ki, o ailə, insan öz evinə 600 manat pul gətirirdi. Nə qədər bizim rayondan gəlirlər Bakı şəhərinə, məcburiyyət qarşısında, hansı ki orada heç bir şərait yoxdur, məcburiyyət qarşısında gəlir, burada kimi kirayə qalır, ora-bura. Niyə bugünkü gündə o 200 manat kimi kirayəli qalır, bunu yeməyi, içməyi? Mənim şəxsən, necə deyərlər, o imkanım olaydı, həmin bu Sahil Babayı bir dənə bir evə salardım, 190 manat pulu verərdim ona, deyərdim, ailə önlə bir yerdə bir ay qal burada, sənə nə lazım olsa, istəyir dərman pulu, istəyir işıq pulu, qaz pulu, çörək pulu, nə lazımdır, oradan sən gündəliyi o 190 manatı verirsən, görüb dolana bilərsən. Sən isə bugünkü gündə, və 5-ci kolon o nə deməkdir? O demək deyil ki, alnında yazılıb 5-ci. Bu 5-ci kolon elə bir sistemdir ki, orada hər bir insanı uşaqlıqdan yetişdirirlər. Uşaqlıqdan onu böyüdürlər. Uşaqlıqdan onu gətirirlər, o vəzifəyə çatdırırlar ki, ondan sonra istifadə eləsinlər. Onun beynini elə kompüterləşdirirlər. Bugünləri sən Sahil Babayev, gör nə qədər insanı, nə qədər insanı büyükü gündə sən öz narazı salırsan. Axı, bugün mən bir zabit kimi bilirəm ki, bu sənliyidir. Ancaq İnsanlar, hərbiçilər var, insanlar var, pensionerlər var. Gün nə qədər, mənimlə indi görüşürəm mən nə qədər o hərbiçilərlə, nə qədər problemlər var. Baxın, adi bir dənə hərbiçilərin problemində, bu pensiya söhbətində, evlərin verilməməsi söhbətində, bunları bir qaldıran da yoxdur. Sən Sahil Babayev. Hərbiçilərin ev təminatı nə yerdədir? Hərbiçilər... Yəni siz bir yəqin ki, kifayət qədər bir polkovnik kimi ətrafınız var hərbiçilərdən ibarət. Hərbiçilərin ev təminatı elə bir səviyyədədir ki, heç onu siz indi bir yaralı yerə toxundunuz. Mənim elə özümün 2012-ci ildə, 2011-ci il dekabr ayında Cənab Prezidentimizin, Ali Başkomandanımızın fərmanı çıxanda, hansı ki göstəriş oldu ki, 20 il qüsursuz xidmət eləyən hərbiçilərə ev verilsin. Çox sevindik, çox sağ olsun, Allah razı olsun. Ancaq bugünə qədər mən o evi ala bilmirəm.
Müdafiə Nazirliyi göstərir ki, sən 1990-cı ildə 29 kvadrat metri almışsan ev. Şu otaq. Deyirəm, yaxşı, mən onu hardan almışam? Sovet ordusundan almışam da. Bəyəm, Sovet ordusunun buna nə adiyyatı? Mənə qayıdıb deyir ki, Azərbaycan ordusu Sovet ordusunun varisidir. Bir dəfə keçmiş... Kim deyir onu sizə? Keçmiş Fikrət Mirzoyev var idi, keçmiş Mənzil İstismar Sarayının rəisi. Aha. Mən ona da söz dedim ki, sən bu sözü işlətdin, bir də demə. Hələ Ulu Öndərimiz demişdi ki, Azərbaycan Respublikası, Azərbaycan Cumhuriyyətinin varisidir və bundan da ötəri hələ Ali Başkomandan tərəfindən isə fərman olmuşdu. Necə bir Sovet, Azərbaycan ordusu, Sovet ordusunun varisi ola bilər? Bu sözü burada işitmə. Demə yenə. Ondan sonra bu mənanı tutur. Yaxşı, verdim məhkəməyə, İqtisadiyyat Məhkəməsinə ki, yəni o evi almağa. Hələ onlara dedim ki, demirsən 29 kvadrat vermək, götür o 29-u, qalanını ver. Onu da eləmirsiniz. Mənzillərin verməyildi. Çox belə şey idi ki, bu boyda mən üzr istəyirəm, xidməti olmuş bir polkovnikə 29 kvadrat metrli bir ev verilib, ona bir 50 kvadratlıq ev verməyi bu dövlət qıymır ona, yəni. İndi dövlət qıyır, sadəcə sərf eləmir axı. Zakir Həsənov kimi Müdafiə Nazirinə. Yaxşı gəldiniz. Baxın, Zakir Həsənov o Nəcməddin Sadıqov kimlərə sərf eləmir axı. Pulu hardan özünkilərə necə versin? Yaxşı gəldiniz o məsələyə. Bilə mən istəyirdim onunla bağlı növbəti sualımı ünvanlayım. Yaxşı addımlar çəkdiniz. Bugünkü ordumuzdakı vəziyyəti necə qiymətləndirirsiniz? İstəyir maddi, mənəvi, psixoloji, indi o hərbi terminlərindən siz daha yaxşı bilirsiniz də, nizamlı, intizamlı, nə, ordu quruculuğu barəsində, hərbiçilərin vəziyyəti barəsində, yəni ordumuzda, bax, bir ehtiyatlı olan polkovnik kimi danışın bir analoji çizləyicilərinə, xalqımıza, millətimizə, orduda vəziyyət necədir? Mən bir yalan sizə bir söz dedim ki, hələ... Çünki üzr istəyirəm, islahatlar anonsu verirlər, qeyd edirlər, məsələn, Nəcməddin Sadıqov işdən azad olunub, o 5-ci kolon söhbətləri deyirlər ki, sıxışdırılır, yeni kadr təyinatları var, müharibədən çıxmışıq, böyük bələ qələbə qazanmışıq, yəni Qarabağın böyük bir hissəsi hal-hazırda azad olunub. Bax, bütün bunları göz önünə gətirəndə, yəni necədir vəziyyət, ordu quruculuğunda yeni komandolar yaradılıb, bax, bunlar da hamısın bunların... Bax, bu nə yaxşı ki, bizim Ali Başkomandan var, necə deyərlər, nəzarət eləyir. Ancaq o, yenə bir söz işlətdim ki, heç bir şeylər gedib satmır, problemlər satmır. Siz gəl, əvvəlcə mən o... Biz konkret ilə problemlərdən baxın. Problemlərdən baxın. Bak, bugünkü gündə zabit, leytinatla ordu generalının arasında 55 manat fərq var. 55 manat, bu nə deməkdir? Leytinatla? Ordu generalının, yəni bu nə deməkdir? Bugün baş leytinat alırsan 2 manat pul yazılır. Məsələn, kapitan alırsan 5 manat yazılır. Əlavə. Əlavə. Mən özüm leytinant olanda, hələ Ukraynada, mənim leytinant hərbi rütbəmə 60 kilo ət almaq olardı. İndi polkovnik rütbəmə 8 kilo sümüklü ət düşür. Zabitin stimulu olmalıdır. Hərbi qulluqçu arxasın fikirləşməli deyil. Ailəsi bilməlidir ki, o təminatdadır. O, onun fikrini çəkməli deyil. Hər bir rütbəni də aldıqca heç yox, bir 300-500 manat artmalıdır. Bülləri bizim generalları, ya o səngərdə oturan o zabitlərimizin, necə deyərlər, aylıq maaşına baxdığına, ya o Milli Məclisdə oturub heç bir bu millətin, xalqın, necə deyərlər, gündə ağlamayan, bir, yaxşı bir təklif vurmayan deputatın maaşına baxın. Fərqi görürsünüz. Nə qədər fərq var? Zabit tək zabit yox, yəni bütün hərbi qurulusu o fikirləşməli deyil. Bülləri paykaboy deyirlər. Leytinat rütbəsində mən olanda o vaxtlar sovetdə. Bizi naçalnik pradovodstvo deyirlər slujbada, o zampatı. Tuturdular ki, adı gəl produktumu götür, qaçırdıq onun əlinə. 2-3 saldat da bizə verirdilər ki, bu produktları götürün, aparın buradan. Biz kiraya qalırdıq elə bir yerdə, qonşulara paylayırdıq.
İndi isə hərbi qulusunun paykaboy pulu 64 manatdır. Əskərin paykaboy o kaçol deyirlər, kaçola gedən, qazana gedən produktunun qiyməti 128 manatdır. Hələ deyiblər ki, güya... Hara gedir bu pullar? Bəs yaxşı dövlətdən ayrılır. Pul necə yiyirsin, qardaş? Necə, nəyə görə gedib bir təklif eləsinlər ki, gəlin bunu belə eləyək? Məsəlsin, 1 milyar pul köçürülür hərbiyə. Düzdür. Bu ildə büdcəni artırır. Yəni köçürülür də. Deməli, burada həm texnika almalısan, həm silah almalısan, həm də ki, bu sosial məsələləri. Axı, bu sosial məsələləri. Günləri elə evi götürək. O ev söhbətindən bir ağları gəldi. Bu evi vermək axı sərf eləmir axı. Zakir Həsənov, Nəzməddin Sadıqovla, Nərimanov prospektində o Üşəli Bazar deyirlər. Onun arxasında bir böyük bir hərbi hissə var idi. Sivəz hərbi hissə. Onu ləğv elətdirib. Rabitə. Rabitə, bəli. Ləğv elətdirib. Kazarmanın 4 mərtəbəli ya 5 mərtəbəli 30 ailəni köçürdü və hamısı da orada qohumları, əqrəbələri, hər ikisinin tanışları. Çox. Sulçayın adam yoxdur. Hələ onun için yoxlasız elə zabitlər var ki, 20 il qulluqları da yoxdur. Özlərinə də elə bir villa tikiblər ki, o villanın zaboruna baxsız bir dənə 16 mərtəbə tikmək olar, toki o zaborun pulu ilə. O zaborun pulu ilə. Özlərinin çevrələrini yığıblar bir dənə həyətə. Bəli. Hələ bu görünən tərəfidir. İndi o patandaşdakı olduğu villalardan, zatlardan. Yəni, büyürləri sırf hərbiçilərin marağı ilə, yəni mən nəyə görə bugünkü gündə həm bura o çıxışımda yermişəm ki, yəni Ali Başkomandana çatdırmaq üçün, Ali Başkomandana gelib çatdırmırlar. O günləri cənab Ali Başkomandan o bir çıxışında, axırıncı çıxışında... İndi bu üzr istəyirəm, bu Nəcməddin Sadıqov hal-hazırda yaşayır o dediyiniz yerdə? Onu da orada yaşayıp yaşamağı bəyəm, ora baxmaq olur ki, mən nə bilim, hansı qapıdan girir, hansından çıxır, onu bilmiyorum. Yox, ordudan kənarlaşdırılıb, ona görə mən soruşuram ki, bax, ordudan kənarlaşdırılıb, amma yine de Nəcməddin Sadıqovun adı çəkilir, niyə? Bax, elementarlı, Nəcməddin Sadıqov, ordudan kənar, ordunun, necə deyərlər, müharibəni aparan kimdir? Müharibənin o döyüş, necə, xəritəsini yazıb pozan kimdir? Naçani Genştab. Qərargah rəisi. Ünləri yoxdur. Ordudan hansan kənarlaşır. Əgər sən nəyisə düz eləməsən, avtomatik hara girməsən, hərbi tribunala. Bəli, araşdırma aparılmır. Araşdırma aparılmır. Aparılmır ama, niyə aparılmır? Niyə aparılmır? Çünki genə də deyirəm, o çərçivə Ali Başkomandana heç nə çatdırmır. Ona hansı səviyyədə, hansı məqamda deyilirsə, o araşdırma aparılır. Hər halda əgər Nəcməddin Sadıqov kənarlaşdırılıbsa, deməli nəsə deyilib da, nəsə bilinir. Eləmi? Də indi deyilibsə nəsə biz bunu bilmirik. Baxın, bu fakt özündə qalır ki, kənarlaşdırılır. Hansı formatda deyilib? Kim bilir? Hansı formatda deyilib? Bəlkə mənə şəkəri qalxıb, yıxılıb, epilepsiyadadır. Məsəlsin, hansı formatda? Oradan kənarlaşdırılandan sonra əlin qoydu belinə, bir yaxşı bir də poza verdi ki, yəni mən mən sizə bir söz deyim. Şəkillər görmüşdür. Ən böyük odur ki, büyükü gündə ən böyük odur ki, biz heç bir şey çatdırılmır Ali Başkomandana. Düzgün təqdimat olunmur. Adi elementarlı Səfər Əbiyev vaxtında. Səfər Əbiyev nə qədər zabitləri unistojd elədi. Onda belə bir maniyə. Onda belə bir maniya var idi. Əgər perspektivli bir zabiti görürsə, artıq bu polkovnikdir, komandir briqadadır. Sıradan çıxardırdı. Uca sıradan çıxardır, birdən bu general olar. General rütbəsiz, əgər bu onu neysə bacarmasa, general rütbəsində mütləq vurulmalıdır. Mütləq o büyük gündə bunu var. Harada görmüşsünüz ki, generallar, görün Ali Başkomandana hansı tərzdə məruzə olundu, hansı səviyyədə məruz olundu ki, Ali Başkomandan o generalları 45 yaşında istifaya göndərdi. Qanunla bilirsiniz də, hər bir generalı Ali Başkomandan özü qəbul eləməlidir. Onu tərtib eləməli, ona tapışırıq verməli. Və hər bir general istəyir, pensiyaya gedəndə istəyir, belə cinayət işi də törədəndə, yenə də Ali Başkomandan özü qəbul eləyib, onu eşitməlidir. Düzdür. Görün Ali Başkomandana hansı formatda ona
təqdim elədilər ki, o heç o generalları da qəbul eləmədi. 45 yaşında general. Nə baş vermişdi o generallarla? Ha? Nə baş vermişdi o generallar? O generallar heç Səfər Əbiyev demişlər istifaya get. Vaxtında. Vaxtında. Bəli, vaxtında elənsin. Generallarımız olub ey bizim. İndiki generallara fikriniz gelməsin. İndi də var o elənsin sözün deyən generallar var. Aha. İndi də var büyük. Səfər Əbiyev də onları sıradan çıxar. Sıradan, əlbəttə sıradan çıxar. Ancaq yaxşı, bu generalların günahı olsaydı tribunala gelməli idilər də. Gelmədilər ki. Sakraşeni ilə, yəni ixtisara düşünməcək. 45 yaşında insan ixtisara düşə bilər, general. Keçək bu tərəfə. Ondan sonra Nəcməddin Sadıqov. Hansı ki ona sərf eləmirdi axı. Bugünkü gündə orduda o bilirsiniz o naçən gəncdə elə bir vəzifədir ki bütün ordu onun əlindədir. Başa düşdün? Salahiyyətləri müdafiə nazirindən daha ancaq o onu korrupsiyonlu bir sistemə salmışdı. Çox böyük bir korrupsiyon. Ona nə lazım idi? O yaxşı da bilirdi ki ondan müdafiə naziri çıxmaz. Çıxmaz, yəni bunu qoymayacaqlar. Ona lazım idi ki, savadsız bir insanı gətirsin. Hərbiyə, yəni hərbidən nə mənada deyirəm, ha? Yəni, Zakir Həsənov haranı qutarıb? Ali məktəbi qutarıb. Bizim o məktəb, belə bir komandir batalyon deyirlər də, ona qədər biz orada qulluq eləyə bilərik. Ondan o yana gəlir, yeni bir akademiyanı oxuyasan, o yolu keçirsən, kambrik olasan, komandir korpusu olasan, mənə ministrin mavini olasan, gəlib müdafiə naziri olasan. Onlar elə bir hazırladılar, elə bir yetişdirdilər ki, Ali Başkomandana hansı bir formatda, elə bir formatda necə deyərlər, təqdim elərlər ki, Ali Başkomandan onu müdafiə naziri qoydu. Amma yəni, Zənab Polkovnik, amma Zakir Həsənov müharibə keçib. Hansı müharibə? Qazanan, hansı müharibədən danışır? Zakir Həsənov komandir zvod olub, ondan sonra bayankamat sisteminə keçib, Moskovsko olursa. Ondan da sonra gəlib 92-ci ildə müharibə dövründə o vaxtı sərhəd qoşunları müharibədə iştirak eləmirdi. Kim ki müharibədə iştirak eləmək istəmirdi, gedirdi sərhəd qoşununa düzəlirdi. Sən Bakı Ali Hərbi Komanda məktəbini qutarmışsan. Sənin sərhəd qoşununda nə işin var? Tək o deyil, var hələ. Anda sənin o sərhəd qoşununda nə işin var? Sən müharibə vaxtı burada. Sonra ondan sonra onu təqdim ediblər komanda işi Vnutri Vayska daxili qoşunlarda. O daxili qoşun da bilirsiniz, o ki, mən biyaq dedim, bizim savadımızı elə il və komandir batalyon. Daxili qoşun, indi mənə hərbiçilər yaxşı bilər, belə deyir də, üzr istəyirəm, hərdən Rusiyadan danışıram. Naurovni Maştabı Razvernutov batalyon deyirlər də. Yəni, belə bir batalyon var, bir dənə batalyon sırf, məsəl üçün, komandir korpusu paçinəsə, o batalyon həmiş geniş olur. Daxili qoşun da elə bir batalyondur. Müdafiə naziri bu iqruşqa deyil. Müdafiə naziri bünləri sən o komandir briqadanın işin bilməlisən. Komandir korpusunun işin bilməlisən. Yoxsa binokuldan hələ baxdım, o oradan hücum elədi, o Uçeniya baxdı, bu buradan güllə attı. Sən onu bilməlisən. Amma müharibə apardılar axı. Hansı müharibə? Müharibəni son kim? Müharibə. Son müharibəni kim apardı? Son müharibəni apardı Ali Başkomandan. Son müharibəni apardı Kərim Vəliyev. Son müharibəni apardı Hikmət Mirzəyev. Son müharibəni apardı Pebo'nun komandosu var, Tahirov. O apardı və son müharibəni apardı zabitlər, əskərlər, şəhidlərimiz. Hansı müharibəni apardı? Bəyəm, müharibədə 3-cü dünya müharibəsi idi. 3-cü dünya müharibəsini biz aparırdıq ki, hələ, yəni o aparmalı idi. Onun apardığı müharibəni deyirsiniz Zakir Həsənovu. Soruşan yoxdur ki, Zakir Həsənov, ay Zakir Həsənov, 3-cü dünya müharibəsi aparırdıq biz. Bu qədər bizim şəhidimiz var. 3-4 dənə rayon almışıq. İndi olmasaydı bizim Ali Başkomanda, olmasaydı bizim əskərlərimiz, xüsusi təyinatlı əskərlərimiz, şəhidlərimiz, onların hesabına 3-4 dənə rayon kapital əsləni verir. Amma deyilir, hələ az olub axı. Yəni, bu bəzi yüksək texnoloji silahlara görə hələ şəhid sayı az olub axı. Az olmalı idi da. Yox, yəni 3000 deyirlər azdır, daha çox ola bilərdi. Daha çox, niyə daha çox olmalıdır?
Yəni siz nəyə əsasən deyirsiniz? Əsası müharibənin çoxdur yəni. Müharibə əlbəttə müharibənin öz aparma qanunları və qaydaları var. Bu gün nə qədər bizim qazilərimiz var? Neçə minlərlə? 10 minlərdən çox. 10 minlərdən siz deyirsiz 10 minlərdən çox. Yaxşı. Hamısı baxırsa 1000-ə düşüb. Başa düşürsüz? 30 ildir biz abaronadayıq. O onlar Ermənistan 30 ildir istehkamlar qururlar, müdafiə edirlər. Onlar qururlar. Bizim xəritələr çəkilməli idi. Hansı ki orada bütün cığırlar yazılmalı idi ki, Ali Başkomandan komanda verəndə sənin tankın ha tərəfdən gedəcək, pexotun hardan gedəcək, bunlar sapör tərəfindən təmizlənməli idi. Bunlar hamısı olmalı idi. Bu qədər qazimiz ola. Yəni minalanmış ərazilərə. Əlbəttə minalanmış ərazilərə buraxılıblar uşaqlar. Bizim yenə də deyirəm, mən sizə elementar bir stat gətirib. Hələ Əfqanistanda mən komandir rotanı bir dəfə əvəz edirdim. O Əfqan uşaqları bilir, o Bagram olan bir sahib yer var idi. Onun yanında bir kənd vardı, Zilonka deyirlər. O mənim rotama komanda verdilər ki, bu o kəndi götürməyi. Yazdıq, pozduq və o kəndə hücum elədik. 28 düşmən orada meydi çıxdı. Hələ yaralılar özləri qaçıb. Bir nəfər məndən öldü, iki nəfər yaralı. Mən 3 gün abisinin içində yazırdım. İzahat. 3 gün məni yoxladılar, görsünlər, mən xəritəmi düz işləmişəm. Rabitə ilə düz işləmişəm. Artilleriyanı mən düz çağırmışam. Hələ elə səlahiyyətlər vardı, aviyyətsiya ilə də işləyə bilərdim. Aviyyətsiyanı düz mənə komandir deyir ki, tavariş başleytnan, yoldaş başleytnan, bu kəndə almağa sənin paterin olmalı deyildi. Yəni şəhid olmalı deyildi. Bəli. Yəni bunu bu əsaslandırır. Əsaslandırır da sən buna görə sənin şəhidin olmalı deyildi. Sən elə düzü quraşdırmalıydın. Bəli, müharibədə şəhid də olur. Müharibədə qazi də olur. Baxır hansı əzmdə. Götürəyin Lələtəpəni hələ bu günə qədər. 2016-cı ildə. Kimi? Orada bizim oğlanlar getdi. Onlar o oğlanların hər biri, Rembo kinosuna siz baxmışsınız. Rembo kinosu əfsanəvi bir kinodur ki, yəni hamı deyir ki, insan hər hansı bir əsgər bunu edə bilməz. Bizim o uşaqlar, o xüsusi təyinatlı uşaqlar, hərəsi bir Rembo idi. 2016-cı ildə. Bəli, onlar elə bir səviyyədə hazırlanmışlar. Onlar orada olmalı deyildilər. Birincisi orada olmalıdır. İkincisi də onlar elə... Harada olmalıydılar bəs? Yox da, yəni onlar ora çağırmaz. Xüsusi təyinatlı nədir? Xüsusi təyinatlıları elə bir hazırda. Onları tutaq ki, düşmənin arxa cəbhəsini atırsa. Amma onlar döyüşməyir. Onlar oradan qıra-qıra gəlir sənin tərəfə. Bəli də, indi döyüş bölgəsi var, başqa, ne dedi, pexotamız, tankimiz, obrisi. Yəni, hər bir strukturun öz döyüş planı var. Necə ki, Şuşanı götürdülər. Bəli, bax, küsü təyinatlılar, necə ki, Şuşanı götürdülər. Elə əməliyyat o. Elə əməliyyat. Özə ki, mən sizə deyim ki, dünyada bəlkə də ikinci elənsə xüsusi təyinatlı yoxdur ki, o Şuşanı, Şuşada mən olmuşam, onu götürmək zarafat gəlməsin. Yəni, bu uşaqlar legenda idilər. Hər biri 10 dənə Lələtəpəni götürərdi, hər biri. Bəs niyə o qədər 2016-cı ildə şəhid olmuşdur? Bəs lazım idi də, bələnçidə sabatsız, sonra Nəcməddin kimi, hansı ki bu ordunu istiriblət eləyən, bəs necə eləsinlər, hansı səviyyədə qırsınlar? Araşdırma olmadı. Araşdırma əlbəttə yoxdur, hansısa bir, nəhəsansa Allahın köməyi ilə belə gelməyəcək, qan yerdə qalmır, bunun gezi tezi var, onsuz da. Hansısa bir araşdırma gedirsək, qan yerdə qalmır. Ancaq bu səviyyədə, bugünkü gündə, o Nəcməddin Sadıqov, siz inanırsınız, Azərbaycan ordusunda nə qədər zabitlərimiz var, şikəst elədi onları. Onların, mən nə bilim, o pensiyaya çıxanda, o bizdə belə bir var, klasnus deyirlər də, ona görə elə bir ki, maaş verirlər. Daha da artıq bu. Kimindən onu keçmək. Öz mafiyoz qrup var. Bugünkü günə də onun 90%-i 90%-ı onun klanıdır. Yəni qalır hal-hazırda özdəki yuxarı. Bu yaxında mən eşidirəm ki, bizim rəhmətli Həşimovun, Polad Həşimovun anası, mən deyərdim analar anası Kərim Bəliyevə qarşı. Da? Bəli, videosu yayılır. Videosu yayılır. Yəni mən həm o anaya demək istəyirəm. Ay ana, mən elə bir insanam ki, dünya dağlar kiminsə xeyrinə
Eğer bu xeyir, yalansa, yalanın en korktuğum şey yalandır. O elə bir kristal adamdır ki, bir bu respublikada bir nəfər deyəməz ki, getdim, hansısa bir başka bir hərəkət gördüm, başka bir şey. Bülləri Nəzməddin Sadıqovun klanına Kərim Bəliyev ki adam sərf eləm. Birincisi o gecikdirilmiş bugünləri Kərim Bəliyev ən aşağısı 15 il bundan qabaq olmalıydı. Eğer o 15 il bundan qabaq olsaydı, eğer həmçinin ümünki... Yəni siz deyirsiniz ki, həmən o hərbiçilər, yəni Kərim Bəliyev haqqında səhv məlumatlar, səhv fikirlər formalaşdı. Belə başa düşdüm mən. Hərbiçilər yox, o kimlər ki, Nəcməddin Sadıqov. Hadi onun kadrı olan hərbiçilər. Bəli, bəli, onun kadrı. Bilirsiniz necədir? Səmayə anaya da deyirsiniz, onlar deyiblər. Əlbəttə. Ana hardan götürdü, hardan bildi? Birincisi, Polad Həşimovun o ölüm şəhidliyi, o Tosun'un həmin Ramiz Qəmbərov ssenariyasıydı. Şuşanın. Şuşanın. O vaxtı Şuşanı verilməmişdən 10 gün, 15 gün qabağa Ramiz Qəmbərovu götürdülər aradan, qəşəncə. Götürdülər aradan, qəşəncə yanı nə mənada deyirəm? Dırnaq arası. Dırnaq arası. Elçin Məmmədov komandosu idi, onu astranit elədilər. Orada da bütün batalyonlar dağıldı. Axı 7-li komanda olanda gələk hər şey hasandır, daha da Şuşanı götürə bilməzlər. Onlar da yaxşı bilirdi ki, bütün batalyonlar vuruşdu, şəhidləri vardı. Ancaq sırf 2 batalyon, yəni onların komandirləri, Ramiz Qəmbərov, Elçin Məmmədov, axıra kimi qanına kimi vuruşacaqlar. Və Şuşanı ki, hasandlıqla götürmək üçün onları oradan uzaqlaşdırdılar. Bu da Polad Həşimov həmin ssenariyanın davamı idi. Özü yaxşı bilirsiniz, müharibə 2 dəqiqənin içində olmadı ki, yüksək səviyyəli, laf yüksək səviyyəli, o deyir, Naurivni, ministr, baronu, Nasən Genştab, komandışı, bunlar haradasın bunu bilirlər də, bir aya, iki aya, üç aya. Planlar var. Planlar vardı, bəli də indi bunu gəlin belə itiraf edin, bunu bilirlər. Ancaq Polad Həşimov, əlbəttə Polad Həşimov kimi, Polad Həşimov, özür istəyirəm, belə aradan götürməklə bu həmən o düşmən qüvvələr nəyə nail olmaq istədilər və nəyə nail oldular? Düşmən qüvvələri... Məsələn, Ramiz Qəmbərov, özür istəyirəm, öldürənlər Şuşa getdi. Bəs Polad? Polad da həmin şeydir də. İndi yenə də deyirəm, büyülləri bizim cəsarətimizlə, əskərlərimizin, şəhidlərimizin... Bəli, mən indi nəsə danışanda o 90-10%-a deyirəm, 90-10 negatifə gedirəm. Bizim orada orduda da var. Zabitlərimiz, generallarımız var büyükü gündə və büyünləri həmin o Polad Həşimov o da bir strateji bir qüvvədir də böyük bir strateji qüvvədir o elə belə deyil bir dəfə Səfər Əbiyev çalışdı onu şey eləsin o eləmişdi də onu astranit eləmişdi bəli yazıza gəlirsə bilirsə ikinci dəfə də bu tərəfdən sərf eləmir axı axı sabah Polad Həşimov kimdir? Polad Həşimov sabahları gelip Ali Başkomandanın yanında oturacaktı. Deyicekti ki, Cənab Ali Başkomandan, sizi aldadırlar. Size yalan informasiyayla. Bu Müdafiə Nazirliğinin Genştabın elediği müharibə, fəritə, hamısı yalancı bir şeydi. Çok yalan bir şeyle qurulub bunlar. Görün ne kadar bizim şehitlerimiz yetti nahaq yere. Ne kadar bizim yaralılarımız orada minya düşüblər, uşaqlarımız minya düşüblər. Yenə deyirəm, şəhidimiz olmalıydı, qazimiz olmalıydı. Heç kim bu müharibənin qanunlarıdır. Ancaq baxır, hansı maçda? Biz Ermənistana hücum edəməmişik ki. 3-4 rayon götürmüşük. Bu da sənin çəkdiyin əməliyyat, bu da sənin çəkdiyin əməliyyat Ali Başkomandana təqdim elədiyin. Çünki başları qarışmışdı hamısını korrupsiyaya. Hamısı öz işlərinə başları qarışıb və ortalıqda da görürsünüz ki, nə baş verir. Təşəkkür edirəm. Dəyərli izləyicilərimiz, yayımızı maksimum bəyənin paylaşın. Bizim ehtiyatda olan Polkovnik Fəttahov ağa verdiyilə müzakirəmiz davam edir. Mən istəyərdim ki, Cənab Polkovnik digər bir məsələyə də toxunaq. Siz qeyd elədiniz, bu 2016-cı ildəki Tərtər Lətəpə döyüşləri ilə bağlı. Və bu döyüşlərdən sonra, aprel döyüşlərindən sonra
Ölkədə ordunun uğurda ciddi bir hadisə baş verdi. Bu günləri bilirsiniz geniş müzakirə mövzusudur. Burada izləyicilərimiz də istəyirlər ki, siz bir polkovnik kimi bu məsələyə özünüz görüşünüzü bildirəsiniz. Tər-tər hadisələri ilə bağlı bax, orada nə baş vermişdi? Siz nə görürsünüz? Yəni Nəcməddin Sadıqov orada, yəni sizin iddia etdiyiniz kimi səhv plan əsasında xüsusi təyinatları orada belə deyək də qırğına verdikdən sonra vətən xaini axtarışına çıxdılar və bir çox adamlar da orada qurban oldu. Bilirsiniz neçə adam orada həlak oldu, minlərlə adam işgəncədən keçdi. Nə baş verdi və bu tərtərlə bağlı necə olmalıdı? Bax proseslər necə getməlidir? Birisi yenə istintaq qrupunda yaradı prezident tərəfindən. Yəni bəli. Mən sizə bir söz deyim. Yəni bunu Korotka yazsınlar. Bu əlbəttə labir hər bir ölkədə müharibə aparan ölkədə də o necə deyir xainlər var. Siz o tərəfdən bu tərəfdən də işləyənlər kəşfiyyat. Birincisi demək lazımdır. Bu bizim əks kəşfiyyat hara baxırdı? Kimdir bizdə əks kəşfiyyat? Mən nə bilim kimdir indi. Axırı da əks kəşfiyyat hara baxırdı? Bu bir tərəf. İkincisi bir söz deyim. Ali başkomandan istintaq qrupası yaradı. Çox gözəl. Mənim öz fikrim, xüsusi fikrim. Siz də hansısa bir həmkar bu istintaq bugünkü, indiki o istintaqı apararkən o birisi öz qabaqçı həmkarı qarşı iddia qaldıra bilər. Hərbi prokurorluğun 2 nəfər iştirak edir. Yox, ona görə də orada sırf bugünkü gündə sırf mənim öz fikrimə. Ancaq MTN istintaq aparmalı. Nə baş prokurorluq? Dövlət təhlükəsizlik xidməti. Bəli, dövlət təhlükəsizlik. Nə də ki şey, o nə deyirlər? Daxili işlər. Hərbi komissarlıq. Yox, daxili işlər nazirliyi istintaqı daxili işlər nazirliyi. Harbasa o dərəcədə istintaq aparmır da. O. Yəni demək istəyirəm ki, sırf bizim Milli Təhlükəsizlik Nazirliyi aparmalıdır. Dövlət təhlükəsizliyi. Dövlət təhlükəsizliyi. O aparmalıdır. Əgər dəqiq bilmək istəyirsə. Başqa bu mümkün olan deyil. Yəni necə maniə yaradır? Maniə olacaq da, istədin istəmədin olacaq. Necə maniə, əgər bu insan, bunun öz kolleqası əvvəlcə bu istintaqda olub, sonra bu gedir o istintaqı üzə çıxarda biləcək. Yəni mənim özümün başıma gələn bir hadisə olub ki, hətta daha polis sistemində ki, öz ailəmə qarşı təcavüz olunub cinayətkarlar. Sonra mən demişəm ki, o işi baxmağa təzədən verirlər o polis idarəsində başqa bir müstəntiqə. O da açıq aşkar axırı mənə Əli Bəbə elənsə də indi öz aramızda dedi ayağa, Əli Bəbə axırda özü məcbur oldu, dedi ayağa, mən öz rəisimdən necə indi başqa qərar çıxarım, axı bu olur axırda rəisim qol çəkib. İndi şükürlər olsun, baş prokurora müraciət elədim, indi həmin o iş Nərimanov prokurorundadır, inşallah baxılacaq o işə. Ancaq bu faktdır da, yəni mən faktlarla deyirəm. Yəni yenə də deyirəm, söhbət gedmir, mən demirəm bugünləri, baş prokurorluqdur, hərbi prokurorluq. Amma Nəcməddin Sadıqov bu məsələdə heç adı hallandıran yoxdur. Sizə onun Nəcməddin Sadıqov görün indi bilirsiniz bu bir balaca bir qlobalini məsələdir ki, gör hansı səviyyədədir ki? İndi o qlobal məsələdirsə indi mən istəyirəm siz onu görürsüz deyəsiz ki, hansı səviyyədədir? Nəcməddin Sadıqov görün bunu nə deyim valla, mən şəxsən, Allah qismət eləsin, Ali Başkomandanın yanında olsa... Yox, deyin, o da bildirir, hörmət baxan izləyir. Mən də deyirəm ki, Ali Başkomandanın yanında olsa, deyərəm ki, Cənab Ali Baba, burada nələrimi danışıram, onun yanında onları hamısını danışaram, bir-bir deyərəm ki, bak, büyükü gündə bak, budur. O şəxsən, indi görün hansı formatda ondan izlədiblər, ona təkrim eləməyiblərsə, başa düşürsünüz. İndi nə yenə də bu ali baş komandanlıqdır ha. Bəlkə elə bir deyə gizli bir istintaq aparılır. Hələlik mətbuata bildirilmir, ictimaiyyətə indi Allah kərimli görər. Adı bir an demək istəyirəm ki, qan yerdə qalmayacaq. İnşallah bədbaxt o insandır ki, kim Allahın varlığını tanımır. Ha belə deyirəm. Kim Allahın qan yerdə qalmayacaq. Gezi tezi var. Sadəcə ona görə də bir də o qayıdıran biyaqları biz sosial məsələlərdən bilirsiniz ən Ruslan bəy. Əslində bu sosial məsələ münasibət məsələsidir. Bu tək mən sizə bir söz deyim. Sosial ən böyük
faciə nədir? Ən böyük faciə bugünkü gündə babı. Bugün faciə odur ki, hər bir günləri istəyirlər ki, ancaq məsəl üçün tutaq ki, bir uşaq anadan olur, fikirləşir, bu uşaq böyüyəndə hara getsin, kimi adamı olsun, kimə qulluq eləsin, belə necəsə baş salım. Mən əgər bunu bir çatdıra bilirəmsə, çox təəssüflər olsun ki, hər kəsən öz oturduğu yerdə, o çox yox, mən həmmişə deyəm, 15% bu milləti xalqa qulluq elə. 15% sən qulluq elə. Ay Sahil Babayev, sənin kimlər? Əgər günləri 95-ci ildə ulu öndərimiz olmasaydı, Rövşən Əkbərov və onun briqadası olmasaydı, sən haradaydın? Bu Azərbaycan parçalanmalı idi. O siz dövlətçiyə bir şəhətlə söhbət eləyirsiniz. Bəli, onda nə bu dövlət olacaqdı, nə bu hakimiyyət? Amma indi Rövşən Əkbərov da həbsdədir. O indi mən elə şeylər var ki, onu açıqlamıram. Yox, indi siz deyirsiniz ki, bu hökumət olmayacaqdır. Bəli. Hökumətin müdafiə eləyib də vaxtında. Amma indi həbsdədir, onu deyirəm. Bəli. Baxın, Allah rəhmət eləsin Rövşən Cavadova. Yaxşı oğlandı, Burçar oğlan, onu, amanı da. Ancaq onun özünü elə bir oyuna salmışdılar ki, əgər o tutduğu nəzərdə dövlət çevrilişini eləsəydi, dövlət çevrilişini eləsəydi, təzədən onun dalıyca Azərbaycanda vətəndaş müharibəsi başlamalıdır və bu Azərbaycan 3-4 yerə parçalanmalıydı. Ən aşağısı qərb zonası gedəcəkdi o tərəfə, şimal zonası bu tərəfə, Qarabağ ermənilərə qalacaqdıq. Bakı və onun ətrafı Şirvanda, o da olacaqdı keçmişdəki Bakı qubəyə. Yəni, bugünkü günü həmin o 5-ci kolonun nəzərində bu idi, dağıtmalıydılar. Bu gün də dağıdırlar. Və bu gün də dağıdırlar. Bu gün də onlar elə bir rışa bıraxıblar. Onları, bu günləri çətindir onlar üçün. Mən hətta bu müraciətmi deyə-deyə, mənim bu müraciətmə cənab örmətli generalımız Əli Nağıyeva, həmsinin Hikmət Hacıyevə, cənab Hikmət Hacıyev. Prezidentin köməkçisi. Köməkçisi. Siz öz, belə deyək, əməyinizlə, öz işinizlə, gücünüzlə təsdiqlədiniz ki, siz dövlətçiliyimizi üstün tutursunuz, necə ki, öz şəxsi mənafeyinizdə. Siz öz əməyinizlə təsdiq elədiniz ki, siz cənab prezidentə sadiqsiniz. Ona görə mən sizə müraciət edirəm. Bu günləri siz hər bir şeyi nə bilib Ali Başkomandan xəbər verməlisiniz, deməlisiniz. Baxın, heç uzağa gəlməyib, mən bu yaxında koronavirus vaxtı Polad Ələmdar kinosuna baxdım. Bütün seriyalarını gördüm. Sırf bugünkü gündə həmin vəziyyət Azərbaycandadır. Hansı ki qüvvələr var, kimi bu tərəfdən öz hansı bir başqa bir ölkə əks şəfiyyatı onu yer edib, o naziri, kimi onu bunu. Bugünləri cənab Əli Nağıyev, siz və Hikmət Hacıyev Polad Ələmdar rolundasınız. Siz kömək eləməlisiniz. Düzdür, bu çox çətin bir işdir. Çox, belə deyir, apaslı bir işdir. Ancaq təmizləməlisiniz. Bu 5-ci kolonu Ali Başkomandanın ətrafından. Siz onu eləməlisiniz bugünkü gündə. Mən özüm şəxsən Qazaxıstan hadisələri olmamışdan belə bir qərara gəlmişdim ki, yəni bir çox yerlərdə mən spor eləyirəm ki, valla Ali Başkomandana çatmır. O bilsə, eləyər. Mənə deyirlər, yox, ola bilməz ki, bilməsin. Hər şeydən xəbərdardır, oradır. Və mən belə bir təşəbbüs yeritmək istəyirdim ki, bütün Azərbaycanı, hərbi qulluqçuları, pensionerləri, bütün şəhidləri, bütün qazilərimizi, bütün belə hamısı o kim ki, bugünkü gündə məmur özbaşlılığına görüb, onlara necə deyərlər, və məmur özbaşlanını əlindəndirsə, əziyyət çəkirsə, hamımız toplaşın, hələ Sahil Babayevin o necə deyərlər, imarətgahında, yəni o nazirliyə, hər bir nazirliyi nazirliyə öz imarətgahıdır. Ora dəvət edir. Ancaq bu Qazaxıstan hadisələrini görəndən sonra, necə ki, orada özü gördünüz ki, müxalifət adıyla həmin o 5-ci kolondur ki, orada nə elədi? Elə bir hadisə yaratdı ki... Rus qoşunları daxil oldu. Bəli, elə bir hadisə. Bu 5-ci kolonun işidir. Yəni, insanlar özləri bunu eləməzdi, narazı. Ancaq onların
yaşayış tərzi bizdən həyəcan təbirini siz Azərbaycan üçün də çalışırsınız yəni mən belə başa düşürəm. Bəli, bəli. Mən istəyirdim də ancaq bir balaca dayandım ki, hələlik çalışım Ali Baş Komandanın qəbuluna getmək. Yəni ünləri ona çatdırmaq. Həmçinin elə Polad Həşimovun anasını da dəvət edirəm. Məni ilə bir yerdə Ali Baş Komandanın yanına gedir. Həmçinin bizim o ziyalılar var. O ziyalılar hansı ki siz birinci öndə olmalısınız. Ancaq sizin hələ bir səsiz çıxmır. Bilirsiniz, struktura necədir? Bu 5-ci kolon necə bir sistem yaradır. Siz yoxlayın, hər bir elə o getdi, o ziyalılar var idi ki, o Allah rəhmət et, şair var idi, şəkildi. Bəxtiyar Vahzadə. Sonra, özür istəyirəm, atları yazmıyor. Oğlu da şəhid oldu, 20. Xəlil Rıza. Xəlil Rıza. Bax, ziyalılar olar idi. Sözlü, o boydan Xəlil Rıza Rusiya kimi dövlətin qabağında durdu. Ancaq siz indi neyini bilən? Həm bir struktura elə qurulub ki, hər bir insan yoxla, kiminsə oğlu harada işləyir, kiminsə mənəm qızı harada işləyir, qohumu harada işləyir. So, səsini çıxartsın, nə deyir? Bunu işdən qovarıq, bunu eləyərik. Ancaq bu belə gedməz, belə olmaz. Ona görə də elə bir söz yenə deyirəm, mən nəyə görə hər dəfə 5-ci kolonu? Mən şəxsən, əgər 100% əmin olsaydım ki, Ali Baş Komandan bu şeylərdən xəbərdardır və bilirsə, ona deyilibsə, o ona reaksiya vermişsə, mən şəxsən çıxıb, babələnsə elə buradan kanalda deyərdim, cənab Ali Baş Komandan, siz tarix yazdınız. Tarix yazdınız. Günləri kim istəsə onu o tərəfə də, bu tərəfə də vurarsa eləyəməz. Siz tarix yazdınız. Əgər mənim haçansa pulum olsa, haçansa adamım olsa, haçansa Azərbaycanda Milli Məclisin deputatları Azərbaycan xalqının istəyinə seçilsə, birdən mənim deputat seçilsə, şəxsən birinci oxunuşda məsələ qaldıraram ki, sizə şah ustası verirəm. Bax, Allahın dostu siz ürəkləndir. Çünki o tarix yazdı. Bilirsiniz? Ama demokratik prinsiplərə ziddir. Yox, bir dəqiqə. Bir çoxları gəlin, bizim verilişimiz elədir ki, gəlin, hər şeyi əhal. Bir çoxları cəmiyyətdə də bu dəqiqə deyirlər ki, Xan kəndinə niyə girmirik? Niyə Xan kəndinə icra hakimiyyətimiz təyin olunmur? Niyə mən nə bilim, polisimiz, prokuroru, o birisi cəmaat ora köçürmür, o birisi kəndlərə? Bilirsin, mən öz şuurumla deyirəm də o. Gəlin, bana belənsin, bu siyasət elə bir şeydir ki, onu gözlə görüb, qulaqla eşitmək olmur. O yerə içində olasa. 30 ildir biz o siyasəti aparırıq. Biz günləri qabaq keçmişdə, o vaxt laf keçmişdə, Şah İsmail Xətai vaxtı idi, Türkiyəni götürsək, Ertuğrul vaxtı idi, Osman vaxtı idi. Onların dövründə əvvəlcə yumruğu vırırdılar, sonra siyasəti aparırdılar. Düzdür. İndi dünyada əvvəlcə siyasəti aparırsan, sonra yumruğumu vırırsan. 30 ildir biz o siyasəti apardıq ki, bizə icazə verildi ki, biz öz... Kim verdi icazəni? İndi verdilər, daxilində özünüz bilmirsiniz, sizlərdən ilə sual verirsiniz. Axır biz bunu, Ali Baş Komandan yumruğunu vırdı, getdik. Düzdür. Ancaq günləri o biz deyirik, Xan kəndizə, bugünkü gündə. Baxın. Mıxı götürün, bir dənə böyük mıxı, vurun taxtıya. Çəkizlə onu necə vurursan? Yavaş yavaş, yavaş yavaş. Düzdür. Bu həmin o Qarabağ söhbəti, biz o mıxı 1/3 hissəsini vurmuşuq. Qalıb o bir hissəsi. İnşallah o bir hissəsi də vurulacaq. Yəni mən bunu belə qiymətləndirirəm. Yenə deyirəm, var günləri çıxırlar, bir günlər. Mən... İndi ki, Allah'a şükür, nə müxalifətçiyəm, nə iqtidarçıyam. Düzdür. Mən bugünkü gündə Allahın adamı, xalqın, millətin, dövlətin, Ali Baş Komandanın zabitiyəm. Günləri, ona görə də burada reallıqdan da, günləri mən nə müxalifəti dəstəkləyirəm, nə iqtidarı. Günləri iqtidar, hər hansı bir gözəl bir iş görürsə, xalqın, millətin xeyrinə eləyirsə, müxalifət onu bəyənmir. Deyir, belə deyir, belə. Müxalifət özü xalqın, millətin, dövlətin xeyrinə, nəsə bir
xeyir iş görmək istəyirsə, iqtidar onu qəbul eləmir. Millət, xalq, dövlət qalıb qırağda, bunlar şəxsi an bilsən. Günləri iqtidarın adı ilə, o yapın adı ilə bizim ulu öndərimiz o cürə partiya yaranmışdır. Yapın adı ilə gedib partiya yazılırlar, ay gedin mənəm icra hikmiyyəti olum, ay mənə bilim filan yerin rəisi olum. Onun adıyla da düzdür, gedirlər, eləyirlər, hansı ki belə olmaz. Həmsinin müxalifəti götürəyim. Mən həm məşəcəm, müxalifət üç yerə bölünür. Birinci müxalifət odur ki, özün yönümlü qoyur ki, mən bu tərəfdəyəm, iqtidarı da necə deyilər, hərdən əl altı dəstəkləyirəm. Oradan öz qanararını alsın, buna əl vurmasınlar, bu Milli Məclisdə otursun. İkinci müxalifət odur ki, 5-6 nəfəri tez bıraxsın şəhərdə, onu dubinka ilə vursunlar, bu xaricdən qrantın alsın. Üçüncü müxalifət odur ki, doğrudan da bu millətin, xalqın, dövlətin oduna yanır, insanların oduna yanır. Budur. Bilirsiniz, ən bədbaxtçılığı nədir? Mən çox büyüklüyündə müraciətlər eləmişəm. Mən nəyə görə deyirəm ki, Ali Başkomandana bu söhbətlər çatmır. Mən bunun şahidi olmuşam. Rayonlarda işləmişəm. Biz, Ali Başkomandan rayona gələndə prezident aparatından göstəriş verirdilər. 30-40 nəfər adam olsun, icra hikməti, polis rəisi, prokurori, komissarı, obrisi, çox. Sənin haqqın nədir danışasan? Nə bada bilmərsiniz, kimdənsə məktub götürüb verərsiniz. Xəbərdarlıq olur. Və oradakı məmurlar da görür, rayondakı məmurlar, məsəlçü, görür ki, vətəndaş gedib Ali Başkomandana çata bilmir. Onun sorğusuna şey eləyəm. Adi elementar ne, Tovuzda olan söhbəti eləyirəm ki, bir günləri bir həkim var idi. Elə ora yığmışdılar, həmin həkim o moment götürdü, Ali Başkomandana məktub verdi. Sən demə o məktubda onun uşağını, o vaxtı mən təxminən 10-12 ilim, 2008-dən 2010-dan danışıram. O vaxtları onun uşağını haqsız çıxarmışlar səfərimizə MTN-nə. Siz inanırsınız, 3 günə onun uşağını bastanabit elədilər. 3 günə. Mənə də dolayısı yolla başladılar deməyə ki, özə gör kimə, kimə, mənə. Dolayısı yolla ki, sən neysə elə bu həkimi buradan çıxartdır. Elədiyi hərəkət. Neyinə də Ali Başkomandan? Məktubu verdi, icra olundu. Düzdür, haqsızdır. Deməli, Ali Başkomandana görürsünüz ki, sərf eləmir axı bunlara. Ki, Ali Başkomandana müraciətlər olsun. Prezident aparatına mən bir dəfələri gedəndə vaxtımız var da. Vaxtımız yekunlaşır. Ha, prezident aparatına gedəndə mən onlara düz 2 saat o çərətə durdum ki, şikayətimi deyim. Siz inanırsınız, elə açıq-açıq gəldim ona, dedim ki, bu insanları siz bura gətizdirirsiniz. Siz bugünkü gündə bu hökumətə qarşı, prezidentə qarşı siz qaldı. Əgər siz, məmurlar, siz rayonda oturub, siz burada, siz onların işinə baxsaydınız. Bugünlər sən prezident aparatı kimi orada qərarımı versin ki, kimsə bunun işinə düz baxmayıbsa və həmin o istəyir, mənə bilim, başçısıdır, istəyir, ki bələdiyyəsidir, o birisi, əgər siz onları cəzalandırsaydınız, o bu, onda hamı ibrət götürüb, bura gəlməzdi. Mən şəxsən özüm bir dəfələri bir analiz elədim ki, bu müxalifət miting eləyir, bu insanlar niyə gedir? Qıraqdan bir-bir iki-iki saxlayırdım. Avalam, yalandan da deyirdim ki, güya ki, bir qəzetdə işləyirəm. Hamının dərdini yerdə həll eləmə olardı. Bir dəfələri bir epizodu da deyim, 3 nəfər qadın gedir, biri o birisinə qayıdır, deyir, özə 28 apreldən bəli şey, deyir, biraz bəh qışqıcına istifa o birisi. Qayıtdım, dedim, gəldim, yaxınlaşdım bunlara, yaşlara, dedim, ay anam bacım, bu istifa deyirsin, bu kimin istifasını sizin? Deyir, valla, ay valla, heç bizim o prezidentdə işimiz yoxdur. İndi o biridir. Deyir, o bələdiyyənin rəisi, onu görüm, sağ olmasın. Mənim torpağımı alıb, öz qohumuna verib, halalca sonra. Gedirəm məhkəməyə, şikayət edəm, məhkəmə də oyuna budadır. Görürsünüz ki. Yəni, mən burada, siz o nöqtəyi nəzərdən
Yox ki, yalandan da prezident aparatında dedim. Dedim, sonra siz qaçırsınız Ali Baş prezidentə məruzə etsin. Bu cəmaat gəlib qoymayına gəldilər, çevriliş eləmək istəyirlər. Abi bunlar, yani ben o, yine deyirəm, bəli bütün dövlətlərdə müxalifət sivil olmalı var. Hansı ki, büyük ki, ən razı. Yani mənlə müxalifətçiyəm, açıq aşağı bir yerdir. Mən bir də sözümün axırında, yine de, cənab generalımız Əli Nağıyev, mən sizə böyük bir simpatiyam var. Və Hikmət Hacıyevə. Bugünləri sizin hər bir ikisində böyük bir məsuliyyət düşür. Nəyin bahasına olur olsun, bu video necə görünüşü Ali Başkomandana təqdim edin. Ya da ki, məni, həmçin mən Polad Həkimovun anasını da dəvət edirəm, həmçin ziyalılardan da ki, bir yerdə Ali Başkomandanın yanında olaq. Ki, bugünləri bu məsələləri biz ortalığa çıxardaq. Yəni, birbaşa görüşüb çatdırmaq istəyirsiniz. Təşəkkür edirik sizə, cənab polkovnik. Gəldiniz, problemləri danışdınız, xalqımızı, millətimizi narahat edən məsələlərdən söz açdınız. Minnətdarıq sizə. Sağ ol, çox sağ ol. Dəyərli izləyicilərimiz, Xalqla Bir Arada proqramının növbəti efir vaxtının sonuna gəldik. Həftənin əvvəlindəyik. Həftə boyu çalışıb maraqlı qonaqlarımızla, maraqlı müzakirələrlə sizi, xalqımızı, millətimizi, dövlətimizi narahat edən məsələlər və problemlər ətrafında müzakirələr açacağıq, bu problemlər haqqında danışacağıq. Dəyərli izləyicilərimiz, yayımızı sonunda yenidən bəyənməyinizi, paylaşmağınızı, kanalımıza abunə olmağınızı unutmamağınızı sizdən xahiş edirik. Sağ olun, salamat qalın, bizimlə qalın. Görüşərik.